maksimum yaxınlaşdırması budur. O da təbii ki telefondan asılıdır. Samsung J5 2016. Həm də zoomdan istifadə edəndə əsməyə başlayır. Dona-dona yaxınlaşdırır və ya uzaqlaşdırır. Amma mən bunu iPhone 8 Plus ilə yoxlamışam. iPhone 8 Plus ilə möhtəşəm effekt verir. Həm donma olmur, həm də görüntü daha keyfiyyətli olur. Təbii ki, Samsungların ən böyük problemlərindən biridir. Məsələn, elə modellər var, daha yüksək keyfiyyət çəkir. Amma məsələn, bu J5 ilə gecə demək olar ki, çəkiliş eləmək olmur. Çox keyfiyyətsiz düşür videolar. Amma gündüz balansı düzgün quraşdıra bilsən, çəkmək olur. Bir də rejimlərdə diqqətli olmaq lazımdır. Məsələn, walk rejimini seçəndə gəzmək üçün çəkiliş edirsən, sonra sporta keçib təzədən walka qayıdanda unutmaq lazım deyil, çünki fərq eləyir həqiqətən də çəkilişdə. İnşallah yayda da yolumuz düşsə bu tərəflərə daha yaxşı görüntülər çəkəcəksin üçün. Yaşıllıq, təbiət, bulaqlar, daha rəngarəng görünür. Xüsusən də yayın başlamasına biraz qalmış, apreldə, mayda və yayın özündə. Maraqlananlar üçün də deyək ki, bu görüntüləri hazırda çəkirik Quba rayonu Zərqova kəndinin ərazisində.